Buyurun, özü təqdim edin, zəhmət olmasa. Baxşıyev Sürət Qədiroğlu, biləsi var rayonun Xırmandalı kəndi sakini. Şikayətiniz nə ilə bağlıdır? Şikayətim mənim onunla bağlıdır ki, baba, mənim evim hal-hazırda, pulumu köçürtmüşəm, sənə çeki verib mənə. Bələdiyyədən 5 ildir torpaq almışam, ev tikmək üçün almışam torpaq. İndi gəlmişəm, evi tikmişəm, ev çıxıb krişiyə az qalmış. Gəlirlər mənə deyirlər, işi saxla, icazə yoxdur. Deyirəm, necə icazə yoxdur? Bələdiyyə torpağı satanda mənə sənətlə satır axı. Deyir, icazə var, mən istəmişəm tikinti üçün. Mən almamışam ki, onu saxlamaq üçün. Mənim də iki dənə ki, az yaşlı körpə uşağım, qız uşağım, məktəbli uşaqdır, qalmağa yerim yoxdur. Gəlmişim evimi tikmə, polisi yollayır ki, get gən işi saxla, saxlamasa cərimə ilə yenə. Deyirəm, mən kim baxır, deyir icra hikməti. Gedirəm icra hikmətinə, deyirəm, bəs bunu necə eləyə, bu yol üstə qoyulmalıdır. Deyir, bunun dövlət başçısının icazəsi olmasa bu evi tikilməyəcək. Deyirəm, necə yəni, dövlət başçısının məlumatı var da bu şeylərdən, bu vətəndaşı üçün ayırıb da. Dövlət başçımızın bu qeyri-qanuni hərəkətlərdən xəbəri yoxdur axı. Bu qeyri-qanunidir bu işdə. Sizdən bir şey soruşum, bə qonşu ev, görürəm ki, evin qonşu üstü bağlıdır. Bəli, bəli, qonşunda bir yani evdir. Ona dövlət başçısı icazə verir. İcazə verilib, o tikildi də o ev, heç kəsi gəlib o evdən sarı bir dənə problem yaratmadı, qardaş. Bax, sağımda da, solumda da evlər var. İminli gəlir, mənim bu evimi saxlayır. Gedirəm, polis şöbəsinə deyirəm, niyə saxlayırsınız? Qayıdır mənə deyir ki, deyir, icazə yoxdur. İcazə niyə yoxdur? Dövlət başçımıza mənim müraciətim odur ki, bu işin üstünə düşsün, araşdırsın. Görək, hələ bu evlərin sənəti var. Varsa, yaxşı, mənim evim qeyri-qanuni isə sökməyə də razıyam. Gəlsin, söksün. Ancaq bunu mənə satanda belə satılmıyor, bax, qardaş. Bu mənə satanda haqqən də mən pulumu köçürtmüşəm, növbəyə durmuşam, torpağımı almışam. Mən də indi ev tikmək istəyirəm. Yaşayış yerim yoxdur. Polis şöbəsindən bir zəng gəlib, mənə deyirlər ki, gedin o çöldə sökədiyin taxtaları sök-tök yerə, tökməsən biz özümüz gəlib tökəcəyik. Niyə? Xeyir olur. Polis mənə torpaq satıb, yoxsa icra hikməti torpaq satıb. Torpaq şöbəsində heç bir məmur gəlmir bura. Heç bir məmur gəlmir. Gedirəm bələdiyyə, bələdiyyə, bu nə olacaq? Deyir, valla, nə bilim, polislə deyir, icra hikməti icazə vermir. Gündə deyir, Şirvan məhkəməsindəyə. Necə Şirvan məhkəməsində siz bu işlər heç birisi bir yol üstə qoyulmur? Dövlət başçımızın, qardaş, bu işdən xəbəri yoxdur. Neçə vaxtı yəni bu problem yaşanır? Bu problem ucu paşdı 4 aydır mənim başıma gəlir. 4 aydır mən evimi tikib köçə bilmirəm. 4 aydır onun bunun evində 5 gün burada, 5 gün onda qaldım. Bunlardan mən pul istəmirəm, yemək istəmirəm, qalmağa yer istəmirəm. Mən haqqımda pulumu verib aldığım torpaqda evimi tikmək istəyirəm də. Mən də Azərbaycan vətəndaşıyam. Bəli, bəli. Dövlət başçımız gəlib görüb evlərə demir ki, bu evlərin sənəti yoxdur. Hansı dövlət başçısı istəyər ki, öz vətəndaşı hamarda qalsın? Cənab prezidentimiz istəyir. Bəli, cənab prezidentimiz ömrü boyu ona elə bir fərman verməyib ki, evlərdə saxlayın tikintiləri, vətəndaşlar hamarda qalsın. Körpə uşaqdan tökün çölə. Onu heç vaxt verməyib. Bizim bunu eləyən orqanların polis şöbəsidir, icra hakimiyyətidir və bələdiyyəmizdir. Hamısını eləyən bunlardır, qardaş. Sizin ümumiyyətlə bu torpağa aid yəni hüququ, çekləriniz vardır? Çek əlimdə, ödədiyim pulun çeki var əlimdə. Qardaş, bələdiyyənin peçatı ilə ödədiyim çekim var əlimdə. Sənədi verib sizə bələdiyyə? Sənədi vermir. Deyir, sənət yoxdur. Sənəti vermirlər, deyir bizə. Təsdiq olmalıdır, sənəti verməli. Deyirəm, bəs sənəti sizə verməyəcəklər, deyim, biz ev tikənməyəcəyik. Ərazi bələdiyyəsinin adı, familiyasını deyərdiniz. Köhnə ərazi bələdiyyəsi Xeyrəddin müəllim idi. Əliyev səhv eləmirəsi Xeyrəddin müəllim idi. İndi elə bil o işdən azaddır. Prosesi saxlayıblar orada da, çıxartmırlar ki, yəni bu işləri yol üstə qoysun. O satıb bu torpaqları. Təzə bələdiyyə isə Əzzo Vilqard. O da deyir ki, mənim adiyyətim yoxdur. Köhnə bələdiyyə nə eləyib? O özü düzsün qoysun. Biz burada qalmışıq havada, boş havada. Biz indi nə edək? Qabaqdan qış gəlir, dərdimizi deməyə də yer tapmırıq. Nazirliyə məktub yazıram, cənab prezidentimizə məktub yazıram, xanımına məktub yazıram. Cavablar gəlir bura, şöbədən mənə zəng eləyirlər ki, məni müraciətlə də çağırmırlar. Birbaşa telefonla zəng eləyirlər, gəl şöbəyə. Xeyir ola. Mən şöbəyə. Bəli, mən polis şöbəsinə niyə zənglə gəlməliyəm? Sən rəsmi məni çağır da, rəsmi müraciətlə məni çağır, mən də gəlim. Sən bəlkə gələcəm, mənə yolda bir maşın vuracaq. Mən kimə cavab deyəcəyəm? Mənim evimdəkilər kimdən məlumat alacaq ki, bu hara gedirdi? Başına bunun bu işi gəldi. Bir də fikir vermişəm, sizə gələn məktubda yazılıb ki, torpağın təyinatı dəyişilməlidir. Bəli, bəli. O yəni, söz deyilir. Yəni bu torpağın təyinatı dəyişilməlidir, ondan sonra icazə olar. Bəli, bəli. Deyir, o torpağın təyinatı dəyişilməlidir. Deyirəm, kim icazə vermir? Deyir, nazirlik. Deyirəm, nazirlik necə icazə vermir bəs buna? Və bunu satanda nazirliyin məlumatı yox idi bu torpaq satılığı. Ümumiyyətlə, yenə də fikir verirəm, deyirəm, evləri
O qonşu evin üstü də bağlıdır. Bəli, bəli, qardaş. Sizdə yəni bu problem yaşadılar. Bəli, iminli boy mənim tikintimdə bu problemi yaşadılar bunlar. İcazə də vermirlər. Gedirəm icra hakimiyyətində qəbuluna, deyir icazə yoxdur. İcə gözdə icazə olanda tikərsən. Deyirəm bəy yaxşı, mən indi harda yaşayım? Və niyə edim? Mən dərdimi kimə deyim? Qardaş, dövlətdən sosial yardım almıram. Başqa bir əlillik kağızım ola-ola pensiyamı düzəldə bilmirəm, istəmirəm. Çünki min şükür dolanıram, ehtiyacım yoxdur. Yardım istəmirəm başqa. Mən hal-hazırda ödədiyim çeklə, əlimə aldığım çeklə bu verilən pay torpağımda ev tikmək istəyirəm. Onu eləyə bilmirəm. Və mən əgər burada ev tikə bilməyəndən sonra mən nə edirəm? Mənim materialım 5 gündən sonra mən bu evin üstünü bağlamayandan sonra bu beton yoxdur. Yağış düşdüyü yerə bu ev partlayacaq. Gəlin mənə hansısa bir adiyyəti qurumdan köməkə gəlib bu evi təzədən bərpa eləyib verəcəklər mənə. Kömək eləyəcəklər. Mən də kasıb uşağım da fəhləçiliklə onun qapısında 5 manat pul qazanıram. Kimsə gəlib mənə köməklik eləyəcək. Cənab prezidentimizdən xahiş edirəm birbaşa bu işlə məşğul olsun. Biz obyektiv media olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Sağ olun, sağlıqla qalın.